Axşamınız xeyir. Trendyol onlayn alış-veriş şəbəkəsinin ölkəmizdə qadağan edildiyi barədə fikirlər yayılıb. Ümumiyyətlə bu iddialar nə dərəcədə doğrudur və sakinlər bu haqqda nə düşünür? Bütün bu suallardan cavabı 50 dəqiqələrdə ağah olacaqsınız əvvəlcə anonslar. Parlamentdə mübahisə düşdü. Hansı qanun layihəsi millət vəkilləri arasında narazılıq yaratdı? Erdoğan və Zelensky telefonla danışdı. Tərəflər hansı məsələləri müzakirə etdi? Vasif Talıbovdan sonra Naxçıvanda daha bir qadağa aradan qaldırıldı. Muxtar respublikada illər sonra ilk yaşandı. Trend yol Azərbaycanda bağlanacaq, yayılan ittihamlarla bağlı rəsmi açıqlama yayıldı. İndi isə daha ətraflı. Ermənlilərin xalqımıza qarşı törətdiyi Xocalı soyqırımının bütün dünyada fəciə kimi tanındılması üçün sistemli şəkildə iş aparılır. Jurnalistlərin suallarını cavablandıran Xarici İşlər Naziri Ceyhun Bayramov ölkəmizin müxtəlif konvensiyalar üzrə iddialar qaldırmaqda davam etdiyini bildirib. Onun sözlərinə görə artıq 18 dövlət Xocalı fəciəsini insanlıq əleyhinə cinayət kimi qəbul edib bu istiqamətdə qeyd olunduğu kimi sistemli şəkildə işlər aparılır edir. Burada artıq məsəl üçün bu istiqamətə gedən yol kimi biz bu prosesə baxsaq, onu qeyd etmək olar ki, məsəl üçün 18 dövlətin qanunvericilik orqanları Xocalı faciəsi ilə bağlı onun soyqırım, insanlığa ə, əleyhinə törədilmiş cinayətlərə ə, bərabər tutulan bir insaniqəleyhinə törədilmiş cinayətlər kimi təfsir etmişlər. Amerika Birləşmiş Ştatlarının 24 ştatında ə, eyni ə, qərarlar qəbul edilmişdi. Avropa İnsan Hüquqları Məhkəməsinin 2010-cu il tarixli qərarı ilə ə, Xocalıda törədilmiş cinayətlər insanlıq əleyhinə törədilmiş ən ağır cinayətlərə bərabər tutulmuşdur. Eyni zamanda ikinci Qaraqax 44 günlük vətənmüharibəsindən sonra Ermənistan tərəfindən törədilmiş cinayətlər, bir sıra məqamların faktların toplanması ə məqamları olduqca böyük ə, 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 əhəmiyyət kəsb edir və biz onu o, onu da nəzərə almalıyıq ki, həmin ərazilərə fiziki olaraq Azərbaycan dövlətinin daxil edilməsi imkanları yalnız 2020-ci ilin noyabr ayından sonra mümkün olmuşdur. Siz bilirsiniz ki, bu müddət ərzində çoxsaylı yeni kütləvi məzarlıqlar aşkar edilmişdi. Onlar hamısı beynəlxalq ə, mütəxəssislər, ekspertlər, beynəlxalq təşkilatların nümayəndələri cəlb olunur, dəvət olunur. Həmin o faktlar ə toplanır və bu kontekstdə də təbii ki Azərbaycan dövləti növbəti addımlarını atır mən bütün vəziyyətlərə endirmək istəməsəm də müxtəlif konvensiyalar üzrə Azərbaycan iddiaları qaldırıb və qaldırmaqda davam edir. O cümlədən irqi ayrı-seçkiliyin bütün formalarını qaldırması üzrə beynəlxalq konvensiya üzrə də Ermənistana qarşı bir sıra cinayətlərin törədilməsi istiqamətində işlər qaldırılıb. Ancaq həmin o işlərin baxılması bu kifayət qədər uzun çəkən bir prosesdir ki, Azərbaycan dövləti də bununla məşğul olur. Türkiyə prezidenti Rəçap Tayyib Ərdoğan və Ukrayna hökumətəri Volodimir Zelenski arasında telefon danışığı olub. Bu barədə Türkiyə prezident administrasiyası məlumat yayıb. Tərəflər qardaş ölkədə baş verən zəlzələləri, eyni zamanda bu gün 1 ili tamam olan Rusiya-Ukrayna müharibəsinə dair prosesləri müzakirə ediblər. Ərdoğan Kiyev və Moskva arasında atəşkəs və sülhün əldə edilməsi üçün əlindən gələn hər cür dəstəyi verməyə hazır olduğunu Zelenskinin diqqətinə çatdırıb. davam edərək parlamentin bu gün keçirilən plenar iclasında allergiyanın qiymətləndirilməsi ilə bağlı problemlərin olduğu, forma 88-in doldurulması üçün əhalidən pul alındığını bildirib. Deputat Musaquliyev bu sənədlə bağlı təbib tərəfindən heç bir ödəniş tələb olunmadığını qeyd edib. Onun bu fikri isə Millət Vəkili Güdrət Həsənquliyev tərəfindən narazılıqla qarşılanıb. Mücazirə verin qanunun təqdimatından öncə cari məsələlərdə hörmətli deputat həmkarımız Əfət xanım əsəmanın qaldırdığı sosial məsələnin balıqsı araşdırın. Əfət xanım cari məsələlərdə əlillərin qiymətləndirilməsi ilə bağlı məsələlərdə problemlər olduğunu, şikayətlər olduğunu söylədi və söylədi ki, tibb tərəfindən, təbiib məsələləri tərəfindən əlillərin təhini üçün göndəriş forması, sizə ki saylı göndəriş formasının doldurulması və göndərilməsi artıq ödənişli xərlərə keçirilib. Bu da vətəndaşlarımızı narahat edir. Mən tənəffüs zamanı təbmin rəhbərliyinə əlaqə saxladım. Bu informasiyanın əsası yoxdur. Bu xidmətlər pulsuz göstərilir. Əgər hansı e, müəssəələrdə, poliklinikalarda bu xidmətlərə görə haqq qalırlarsa, o birbaşa cinayət məsuliyyətidir və qanunun pozulmasıdır. Musa müəllim və hörmətli Afət xanımın qaldırdığı məsələlərə münasibət bildirir. Dəssində Afət xanım tamamilə haqlıdır və o real vəziyyəti e, ictimaiyyətin və müvafiq dövlət orqanlarının diqqətinə çatdırır ki, real həyatda vəziyyət budur. Mən hesab edirəm ki, əslində buna görə ona təşəkkür düşür ki, problemləri qaldırır. Ona görə bu problemlər insanları ən çox narahat edən məsələlərdən biridir. İkincisi bu əlilliyə görə bağlı e, pensiyaların verilməsi ilə bağlı ciddi narahatçılıq var. Bu barədə dəfələrlə qeyd olunub. Deputatların fikir ayrılığı təkcə forma 88 ilə bitməyib. Belə ki, Güdrət Həsənquliyev çıxışında xəstəliyə görə vətəndaşların sosial təminat hüququnun olduğunu, lakin sosial sığorta haqqında qanunda bunu nəzərdə tutulmadığını bildirib. Bu dəfə də onun fikirləri həmkarı Musa Quliyev tərəfindən birmənalı qarşılanmayıb. Mən birinci oxunuşda bu sosial sığorta haqqında qanunla bağlı öz təkliflərimi irəli sürmüşdüm və qeyd etmişdim ki, bizim konstitusiyanın 38-ci maddəsi sosial təminat hüququ adlandır və həmin maddədə xəstəliyə görə demək vətəndaşların sosial təminat hüququnun olduğu qeyd olunur. Amma çox təəssüf ki, Sosial Sığorta haqqında qanunda qanunun 4-cü maddəsində xəstəliyə görə sosial demək təminat hüququ nəzərdə tutulmur. Bunun çox təəssüf ki, müəllim bu məsələyə toxunmadı. Qudret müəllimlə biz bunu ikilikdə də oturub müzakirə edə bilərik və buna bizim geniş imkanlarımız var və şəxsən mən tərəfindən də həvəsimiz də var, amma artıq məsələ belə qaldırıbdır. Mən ona cavab verməyə. Əvvəla hörmətli Qudret müəllim, xəstəliklə bağlı deyirsiniz ki, dövlətin təminatları yoxdur, var, kifayət qədər var. Əgər vətəndaş xəstəliyə isteyən şəxslər xəstəlik xəstələnirlərsə, onlar Deməli, 14 gün işə götürəndə hesabına və qalan vaxtları isə, deməli, 6 aya qədər də onlar deməli, müavinət alırlar əmək qabiliyyətini müvəqqəti itdirməklərinə görə. Oçı qaldı, xəstəliklə bağlı, əgər dövlətin bütün tibbi müəssisələrində əgər ə, xəstələri dövlət vəsait hesabına və yaxud məcburi səğült tibbi səğürtə hesabına müalicə ediriksə, bir kateqoriya xəstələrin ümətlə dərman xəstələrini də biz verirsə, bu da dövlətin təminatlarıdır. Yəni dövlətin təminatları yoxdur demə, mən qəbul etmirəm. Naxçıvanda Çalxanqala kəndi ərazisində qanunsuz ov eləyən 4 nəfər saxlanılıb. Onlardan ov tüfəngləri və həmin silahlara aid patronlar götürülüb. Amaraqlısı isə odur ki, Vasib Talıbov Vali Məclisin sədri olduğu dövrdə Muxtar Respublikada ümumiyyətlə ov qadağan edilib, amma indi Naxçıvanda qanunsuz ovçular belə peyda olub. Naxçıvan Muxtar Respublikasının Kängərləri rayon polis şöbəsinin əməkdaşları tərəfindən Çalxanqala kəndi ərazisində Qanunsuz ov eləyən 4 nəfər kənd sakini saxlanılıb. Onlardan 4 ov tüfəngi götürülüb. İdarə etdikləri avtomobilə baxış zamanı ovladıqları 1 ədəd dağ keçisi, 4 ədəd patron və 1 ədəd patron qətarı aşkar olunaraq götürülüb. Rayon polis şöbəsi tərəfindən araşdırma davam etdirilir. Xatırladaq ki, Vasif Talıbovun Ali Məclis sədri olduğu dövrdə mövsümün olub-olmamasından asılı olmayaraq ovçuluqla məşğul olmaq qadağan idi. Belə şəxslərə qarşı sərt cəzalar tətbiq edilirdi. Bu səbəbdən Naxtəvan ərazisində çöl heyvanlarını hətta yaşayış məntəqələrinin yaxınlığında da görmək olurdu. Növbəti sujemiz avtobus örtükləri ilə bağlıdır. Belə ki, yeni qərar qəbul olunandan sonra plyonkaların bahalaşdığı müşahidə olunub. Əməkdaşlarımız yeni qiymətlərlə maraqlanıb, tələbatın olub-olmadığını öyrəniblər. Əvvəl məsəl üçün ayda deyək ki 10 maşın örtsə, indi olur məsələ 20 maşın, 25 maşın. Nəqliyyat vasitələrinin şüşələrini örtüklərin çəkilməsi ilə bağlı yeni qaydalar qüvvəyə mindikdən sonra plyonqaların qiymətlərində dəyişikliklər müşahidə olunur. İndi termokeramikalar var, 80-a var, 100-ə var, 110-a var. Əvvəl belə deyə, tək arxanı vururdular 20 manata. Yan olurdu, məsəl 40 manat arasında. İndi onların dəyişiklik olub 40 manatdan 120 manata qədər plyonkalarımız var. Usta Teymur Ələsgərov satışda müxtəlif təyinatlı nəqliyyat vasitələrinin üstləri üçün hər növ örtüklərin olduğunu deyir. Bax bu termokeramikadır. Sadələrimiz də var. Bax belə sadə bir plyonkamız var. Bax belə bir sadə plyonkalarımız var. Bunlar da pastel, amma yəni ucuz qiymətli olanlar bax bunlardır. Hə, bunlar da Və bunlarla 35 manatına gəlir. Müştəriyə baxır, görür, imkan olmur. Məsələn 30 manata deyirik. 45 manata da gəlir. Ustanın sözlərinə görə sürücülər örtüklər arasında daha çox plyonkalara üstünlük verirlər. Jalousfərdədən istifadə edən yoxdur. Jalousfərdə belə deyim də həm abuvquanın üstü zədələnir maşında, həm o orada dayananda səs eləyir, həm üşüyən qalxır, düşür. Onu biraz daha yaşlı nəsil deyək də yaşlılar üçün Jalus perdədən istifadə eləyir. Gənc sənəslər istəyir, qarmonşka pərdə vururlar. O da ki, wabşerə çəri görsən, nə çölü görsən. Amma qarmonşka pərdəyə də icazə yoxdur. Qeyd edək ki, yeni qaydalara əsasən nəqliyyat vasitələrinin küləyə qarşı olan ön şüşəsinin yuxarı hissəsinə quraşdırılmış günlüklərin hündürlüyü səviyyəsində, günlüklər nəzərdə tutulmayan avtomobillərdə isə 15 santimetrdən çox olmamaq şərti ilə plyonka çəkilməsinə icazə verilir. Qarara əsasən miniq avtomobillərində sürücüdən arxa tərəfdə yerləşən yan şəllərinə və arxa şəllərinə plyonka çəkilməsinə və ya jaluzlərin quraşdırılmasına icazə verilir. Qeyd etdim ki, miniq avtomobillərində pərdədən istifadəyə yol verilməzdir və insibati məsələt yaradır. Yük avtomobillərində, avtobuslarda, mikroavtobuslarda plyonka çəkilməsinə, jaluzlərin quraşdırılmasına və ya pərdə asılmasına yol verilir. Lakin sərnişin daşıma fəaliyyətində istifadə olunan avtobuslar və mikroavtobuslar istisna olmaqla Qeyd edək ki, nəqliyyat vasitələrinin şüşələrinə örtülərin çəkilməsi ilə bağlı qaydaları pozanlar inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə 150 manat cərimə olunacaqlar. Ölkəmizdə Trend Yol onlayn satış şəbəkəsindən istifadə edənlərin sayı kifayət qədərdir, amma bu xidmətin qadağan ediləcəyi ilə bağlı fikirlər dolaşır. Bunu ölkədə fəaliyyət göstərən digər satış məntəqələrinin Trend Yolla rəqabət apara bilməməsi, nəticədə haqsız rəqabət ehtimalının yaranması ilə bağlayırlar, amma məsələ cəmiyyət tərəfindən birmənalı qarşılanmayıb. Əməkdaşlarımız bu mövzunu daraşdırıb da izləyəcək. halinin çox hissəsi trenddən nəsə gətirir də özü üçün sifarişlər edir. Bağlansa bəlkə də ə, müəyyən təbəqəyə təsiri olacaqdır. Türkiyənin onlayn satış şəbəkəsi Trend Yolun Azərbaycanda Türkiyə istehsalı məhsullarının satışı ilə bağlı haqsız rəqabət ehtimalları var. Bu barədə İqtisadiyyat Nazirliyi yanında Anti-inhisar və İsteflak Bazarlarına Nəzarət Dövlət Xidmətinin Haqsız Rəqabət və Reklam Qanunvericiliyinə Nəzarət Şöbəsinin baş məsləhətçisi Cavid Süleymanlı bildirib. O qeyd edib ki, Azərbaycan bazarındakı pərakəndəçi Trend Yoldakı qiymətlərlə rəqabət apara bilmir. Bu baxımdan yerli bazar subyektlərinin haqsız rəqabətlə qarşılaşmaması üçün Azərbaycanın Trendyola qarşı tədbirlər görə biləcəyi istisna edilmir. Qeyd edəki Trendyolun xidmətlərindən Azərbaycanda yararlanan kifayət qədərdir. Bəs istifadəçilər bu mövzuda nə düşünür? Trendyolun ölkəmizdə istifadəsi qadağan olunarsa, bu onlar üçün nəyi ifadə edir? Necə ölkədə Trendyol bağlanıla bilər? Məncə yox. İstifadə edirəm sizində qədər. Hə, istifadə edirəm. Yəni bağlansa sizə necə təsir eləyər? Pensiyanı yəni, çox şeyi oradan ə, ə, əldə eləyirəm. Yəni daha sərfəli və daha keyfiyyətlidir. E, məncə bağlanmasa daha yaxşı olar. Ucuzluq baxımından, yəni Trend Yoldan sifarişlə nə isə gətizdirmək ucuz düşür burdakından. Biraz bahalı şeylər almaq məcburiyyətində qalacaq. <laughs> <da> çox fərqlənməz. <laughs> <laughs> Necə? Amma orada daha çox sərf eləyirdidə da, bizə. Daxili rəqabəti qorumaq üçün dövlət ola bilər bağlasın. Tək məni yox, bütün əhali təsir göstərəcək. Mən yani, çünki özünüz də bilirsiniz ki, Trend Yoldan nə qədər insan sifariş edir xarizədən. Tək Trend Yoldan yox, başqa xarici saytlardan da Millət vəkili Vüqar Bayramov isə öz Facebook hesabında paylaşım edərək bildirib ki, rəqabəti qadağalarla tənzimləmək rasional yanaşma deyil. Qadağalar heç bir halda düzgün rəqabət yaratmır. Bu baxımdan trend yolda daxil olmaqla digər beynəlxalq ticarət şəbəkələrindən sifarişlərə qadağaların müəyyənləşdirilməsi məqsədə uyğun deyil. Azərbaycan liberal iqtisadiyyata malik ölkədir və bu sahədəki islahatlarla davam etdiriləcək. İslahatlar isə qadağalara deyil, birbaşa iqtisadiyyatın daha dağırmasına yönəlib. Ekspert Rəşad Həsenov məsələyə bu cür yanaşır. Azərbaycan aspektindən məsələyə baxmış olsaq, düşünürəm ki, nisbətən daha ehtiyatlı yanaşmaya ehtiyac vardır, çünki Azərbaycanda əhalinin alıcılıq gücü zəifdir və eyni zamanda bazarın strukturu inkişaf etmiş deyil, bazar kifayət qədər inhisarcsıdır bir sıra istiqamətlərdə və buna görə də anti-inhisar və dövlət istehlak bazarına nəzarət xidmətinin əsas funksiyası məhz uzunmüddətdir bazarda mövcud olan inhisarcsılığı və qarşısını alınması və istehlakçı qullarının müdafiəsi istiqamətində olmalıdır. Prioritetlər buna yönəlməlidir. İndiki şərtlər daxilində trend yolda səhir bu kimi, belə deyək ki, alternativ məhsul təqdim edən və eyni zamanda Azərbaycan vətəndaşı üçün nisbətən ailə büdcəsini daha səmərəli şəkildə idarə etmə imkan yaradan və eyni zamanda bazarda həmçinin mövcud olan inhisarcılıq meyllərini qismən də olsa ə, zəiflətməyə təsir göstərən bu kimi platformaların fəaliyyətinin qarşısının alınması istiqamətində hər hansı bir tədbirlərin ölməsi doğru deyil. Anti-inhisar və istehlak bazarına nəzarət dövlət xidmətindən isə bildirildi ki, yerli və xarici rəqəmsal satış platformalarının ölkəmizdəki fəaliyyətini məhdudlaşdıran hər hansı tənzimləmə tədbiri nəzərdə tutulmur. Vətəndaşlar yerli və xarici mənşəli onlayn satış platformalarının xidmətlərindən mövcud qanunvericiliyin tələbləri çərçivəsində sərbəst şəkildə istifadə edirlər. Belə hörmətli tamaşaçılar, bu sizə çatdıracağımız sonuncu xəbər idi. Bizi Baku TV saytından, Instagram, Facebook səhifələrimizdən, Telegram, TikTok və YouTube kanalımızdan izləyə bilərsiniz. Həmçinin şahid olduğunuz və sizi narahat edən məsələlə bağlı ekranda gördüyünüz qaynar xəttimizlə əlaqə saxlaya bilərsiniz. Diqqətiniz üçün təşəkkür edərək, gecəniz xeyirə qalsın.